Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz minnətdaram bizi izlediğiniz için. Bazar ertesi İsrail'i meteoroloqlar tarafından Barbara adlandırılan qış fırtınası bürüyüb. Milli Meteorologiya Xidməti dənizdə şaxtalı külək təhlükəsi və kəskin əlverişsiz hava şəraiti ilə əlaqədar ölkə boyu təhlükənin narıncı sondan əvvəlki səviyyəsini elan edib. Gün ərzində ölkə ərazisində güclü külək, leysan və tufan müşahidə olunub. Bəzi yerlərdə küləyin sürəti 27,7 metr saniyəyə çatıb ki, bu da Beaufort şkalası üzrə şiddətli tufan deməkdir. Barbara mərkəzi Tel Aviv'də olan ölkənin ən böyük dəniz kənarı Aglo Mirarasiyada da təsir edib. Tel Aviv'də pis hava şəraitində sahilyanı kafe və restoranların terrasları bağlanıb. Ölkənin bir çox bölgələrində fırtınalı havanın səbəb olduğu müxtəlif hadisələr barədə xəbərlər gəlir. Meteoroloqların proqnozlarına görə Kipr və Yunanistandan gələn Barbara qasırğasının yaratdığı əlverişsiz hava ən azı cümə axşamına qədər İsraildə davam edəcək. Sinoptiklər çərşənbə axşamı İsraildə temperaturun aşağı düşməkdə davam edəcəyini, güclü yağış və külək təhlükəsinin davam edəcəyini proqnozlaşdırırlar.